Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 15-i olan buraxılışı efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Qarabağda növbəti erməni təxribatı, silah daşıyan separatçılar məhv edildi. Hipermarketdə silahlı basqını törədənlərdən biri məhv edildi, digəri tutuldu. Hadisə zamanı həlak olan Rüfət Həşimov dəfn edildi. Ukrayna Baxmutun işğal xəbərini təkzib etdi. Şəhər uğrunda ağır döyüşlər davam edir. Xarici media nümayəndələrinin Füzuli və Şuşa səfəri barədə təfərrüatları İTV Xəbərdən öyrənəcəksiniz. Malayziyada daşqınlara görə təxminən 40 min nəfər təxliyə olundu. İndi isə daha ətraflı. Azərbaycanın Xankəndi şəhərində yaşayan ermənilər şəhər ətrafından güclü silah səslərinin gəldiyini bildiriblər. İTV Xəbər Kalibr AS saytına istinadən xəbər verir ki, hadisənin ilk təfərrüatları məlum olub. Belə ki, kifayət qədər uzun müddət ərzində Azərbaycan tərəfi əsas Laçın yoluna alternativ olan Xələfəli torpaq yolundan yan keçərək Ermənistan ərazisindən Qarabağ bölgəsinə silah və sursatların daşınması barədə siqnallar alıb. Bugün növbəti analoji siqnalı alan əməliyyatçılarımız həmin yerdə yoxlama aparmaq üçün yola çıxıblar. Bizim əməliyyatçılar yoldan keçən erməni avtomobilini saxlamaq istəyəndə onun sərnişinləri atəş açıblar. Cavab atəşi nəticəsində düşmən zərərsizləşdirilib. Atışma nəticəsində separatçıların 3 polis əməkdaşının öldüyü bildirilir. Onlar polkovnik leytenant Armen Babayan, mayor David Danielyan və leytenant Ararat Qasparyanda. Digər polis zabiti leytenant David Hovsepyan isə döyüş qəfəsindən güllə yarası alaraq xəstəxanaya yerləşdirilib. Baş verən hadisə ilə bağlı Müdafiə Nazirliyi açıqlama verib. Xankəndi Xəlfəli Turşusu torpaq yolundan istifadə edilməklə Ermənistandan hərbi ləvazimatların, silah sursatın və şəxsi heyətin Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının həyata keçirilməsi barədə operativ məlumatlar daxil olub. Bugün səhər saatlarında daxil olan məlumatın yoxlanılması məqsədi ilə qanunsuz hərbi daşınmalar həyata keçirən nəqliyyat vasitələri Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Qarşı tərəfdən atəş açılıb və atışma nəticəsində hər iki tərəfdən həlak olan və yaralananlar var. Azərbaycan tərəfi Rusiya sülhməramlı kontingentinin komandanlığının diqqətinə çatdırır ki, üçtərəfli bəyanatın bəndlərinin yerinə yetirilməsi qeyd şərtsiz və tam təmin edilməlidir. Bildiririk ki, Qarabağ iqtisadi rayonu ilə Ermənistan Respublikası arasında yeganə istifadə yol oluna biləcək avtomobil yolu Xankəndi Laçın yoludur. Rusiya sülhməramlı kontingentinin komandanlığına bir daha xatırladırıq ki, başqa marşrutlar üzrə hərbi və digər təyinatlı daşınmaların həyata keçirilməsi qəti surətdə yol verilməzdir. Xatırladırıq ki, Ermənistandan Qarabağ iqtisadi rayonuna silah sursat, digər hərbi təchizat, o cümlədən minalar, yanacaq və canlı qüvvənin daşınması faktları bundan əvvəl də müəyyən edilib və bununla əlaqədar Azərbaycan tərəfi dəfələrlə beynəlxalq ictimaiyyəti xəbərdar edib. Bugün baş verən insident bir daha Azərbaycan tərəfindən Laçın-Xankəndi yolunun üzərində müvafiq nəzarət keçid məntəqəsinin yaradılmasının zəruri olduğunu göstərir. Əməkdaşımız Şöhrət Eyvazov bizimlə canlı bağlantıdadır. Silahlı insidentin təfərrüatlarını ondan alacaq. Buyurun Şöhrət, eşidirik sizi. Hər vaxtınız xeyir olsun. Bəli, əsas məlumatları siz verdiniz. Mən bir daha təsdiqləmək istəyirəm ki, saat 10 radələrində həmin atışma səslərini biz də eşitdik və sonra Azərbaycan və erməni mənbələrindən alınan məlumata görə dəqiqləşdirə bildik ki, söhbət operatordan xahiş eləyəcəm böyük plan, iri planda göstərsin. Bax, gördüyünüz, demək, Xankəndindən digər alternativ yoldur. Xankəndi, Xəlfəli, Turşusu yolu adlanır və torpaq yoldur, qrunt yoldur. Lakin ermənilər bu yoldan istifadə edərək müxtəlif hərbi təchizatlı sursatlar və minalar o cümlədən daşıyırdılar və növbəti dəfə bu belə bir təxribatın qarşısını Azərbaycan aldı. Polis donuna bürünmüş, polis forması geymiş, əslində onlar silahlı hərbi birləşmələrin nümayəndələridir. 3 sabit də məhv edilibdi. Müdafiə Nazirliyi də faktı daha sonra təsdiqlədi və hal-hazırda bunu da vurulamaq istəyirəm ki, burada aksiyada iştirak edən yəqin ki, gənclərin valideynləri də biraz narahat ola bilərlər. Narahat olmasınlar, burada hər şey nəzarət altındadır. Ümumiyyətlə, əməliyyat
şəraiti Azərbaycanın tam nəzarəti altındadır. O cümlədən aksiyanı da xahiş edirəm göstərsin. Dinc aksiyada öz qaydasında gedir və əlavə məlumatlar da olsa bildirəcəyik. Sualınız varsa buyurun. Təşəkkür edirəm. Bütün məlumatları çatdırdınız. Şöhrət, İTV Xəbərə baxırsınız. Ötən gün axşam saatlarında polis əməkdaşları tərəfindən Fəvvarələr meydanında əməliyyat keçirilib. Çevik əməliyyat axtarış tədbirləri nəticəsində cinayət törətməkdə şübhəli bilinən şəxslərdən biri 22 yaşlı Ruhlan İsmayılovun paytaxtın Səbail rayonu Hacı Zeynalabdin Tağıyev küçəsindəki 19 saylı binada gizlənməsi müəyyən edilib. O saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib, lakin polislərin çevik və cəld reaksiyası ilə görülən tədbirlərlə o zərərsizləşdirilib və məhv edilib. Cinayətkarlardan digəri isə saxlanılıb. Onu da xatırladaq ki, ötən gün günorta saat 12 radələrində Xətai rayonu ərazisində yerləşən hipermarketlərdən birində silahlı basqın olub. Nəticədə bir nəfər rəqəmsal inkişaf və nəqliyyat agentliyinin əməkdaşı Rüfət Həşimov həyatını itirib, iki nəfər isə yaralanıb. Hipermarketdə silahlı basqın zamanı həlak olan Rüfət Həşimov Bibi Heybət qəbirstanlığında dəfn edilib. O, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeli qurumu hərbiləşdirilmiş mühafizə idarəsinin əməkdaşı olub. 35 yaşlı Rüfət kickboks üzrə Respublika mükafatçısı və 2-ci Qarabağ müharibəsinin könüllü iştirakçısı idi. O, vətən müharibəsində Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edib. Mən onun komandiri olmuşam. Həqiqətən də o uşağı, məsələn, 120 nəfərin içindən elə bir Allahın qismətidir. 120 nəfərin içindən mən o uşağı fərqləndirirdim ki, həm çox elə qorxmaz uşaq idi, dözümlü uşaq idi. Allah rəhmət eləsin. Bəli, məhz Rüfət kimi oğulların sayəsində biz işğaldan azad olunan torpaqlara alnı açıq, başı dik qayıda bilirik. Onlar da Zəngilana, Ağalı kəndinə gözyaşları ilə qayıtdıqlarını deyirlər. Lakin bu dəfə gözlərindən axan sevinç gözyaşlarıdır. Bir ailənin doğma yurda köç sevinci, sözlərə sığmayan duyğuları əməkdaşımız Ayşən Hüseynovanın reportajında. Sevincimizin həddi düzü yoxdur. Biz buradan köçəndə ağlaşmayla getdik. Zəngilan alınıb nə, sevinməyimiz Quran haqqı. Dəhşət oldu da bizim sevincimiz. Üç qardaşım gedi, mamam gizlət, hamısı oradadırlar. Bir dənə mən qalmışdım. İndi inşallah mən də gedirəm Allah qoysa. Sağ Allah qoysa, orada görüşəcəyik. Danışanlar iki qardaşdır, artıq həm də qonşu. Biri düz Zəngilandan durub gəlib qardaşının köçünü doğma yurda aparmaq üçün. Axı, çox az qalıb. Bir neçə saatlıq yol onlara illər kimi gəlsə də, nəhayət qovuşma anı gəlib çatır. Həm doğma torpağa, həm də sevdiklərinə. Şükür gəldi çıxdıq elimizə, obamıza. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin ki, belə bir günü qismət elədi bizə. Sumqayıtdan köçürdük qardaşımızı, gətdik. Min şükür Allaha ki, çox sevindi. Çox gözəl həyat buradaymış. Həyəcanla coşub daşanlar kimi duyğularına qərq olanlar da var. Necə biz onlara sual verməkdə aciz isə, onların da kəlmələri yaşadıqları duyğular qarşısında aciz qalır. Hazırsan, getdi. Buyur. Hazıram, amma danışmağa hazır deyiləm. Çünki bunu nə dillə deyiləsidir, nə də ağıllara sığasıdır. Allah ilk öncə mən şəhidlərimizi yad edirəm belə yerdə. Həqiqətən də mən indi ailəmlə gəldiyim yerdə nələr keçirdiyimizi Allah bilir. Allah şəhidlərimizə rəhmət eləsin. Onların anaları ağladı ki, milyonlarla analar sevinsin. Ağalı kəndini bu qədər xüsusi eləyən bir məqam var. Bura vaxtilə ən son işğal olunan ərazilərdən idi, yəni son vidalaşdığımız yer. Bəlkə də elə buna görə indi ilk qayıdış nöqtəmizdir. Yenidən başlamaq
qrup yaratmaq üçün. Bugün qapısı açılan hər ev yeni başlanğıc deməkdir. Təkcə ağalı üçün yox, işğaldan azad olunmuş hər bir qarış üçün. Ayşən Hüseynova, Namiq Ağayev, Qadir Əliyev, Anar Ağızadə, Fidan Şakirqızı, İTV Xəbər, Zəngilan. Qoşulmama hərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun Bakıda keçirilən zirvə görüşünü işıqlandırmaq üçün ölkəmizə gələn media nümayəndələri Füzuli rayonuna səfər ediblər. İlk növbədə onlar Füzuli Beynəlxalq Hava Limanında olub, həyata keçirilən bərpa quruculuğu işləri, infrastruktur layihələri barədə məlumat əldə ediblər. Səfər iştirakçıları sonra Merdinli kəndində erməni barbarlığının izləri ilə tanış olublar. Qonaqlara 30 illik işğal dövründə ermənilərin ölkəmizə qarşı törətdikləri cinayətlər barədə ətraflı məlumat verilib. Bundan başqa aşağı Köndələnçay su anbarını ziyarət edən nümayəndələr Şuşa şəhərinə yola düşüblər. Bugün burada gördüklerimiz bizi məyus edir. Dağıntılar həddən artıqdır. Tək şəhərlər kəndlər dağılmayıb. Ağaclar, yaşıllıqlar da məhv edilib. Mən təsəvvür edə bilmərəm ki, dağılmış şəhərləri yenidən tikmək üçün nə qədər zaman və səbir lazımdır. Amma bir tərəfdə dağıntıları görürüksə, digər tərəfdə quruculuq işlərinin şahidi oluruq. Bunlar ümid vericidir. İTV Xəbərə baxırsınız. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı ötən gün Rusiya qüvvələrinin 130-dan çox hücumunun dəf edildiyini açıqlayıb. Baxmut şəhərinin Rusiya qüvvələrinin nəzarətinə keçdiyi barədə xəbərlər isə təkzib edilib. Bu arada Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump Rusiya-Ukrayna müharibəsini bir günə bitirə biləcəyini iddia edib. Baxmut, Rusiya qüvvələrinin neçə aydır ələ keçirməyə çalışdığı şəhər. Hazırda müharibənin ən qaynar nöqtəsi məhz buradır. Ağır döyüşlərə baxmayaraq, Ukrayna hərbiçiləri şəhər uğrunda müqavimət göstərməyə davam edir. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı şəhərin Rusiya qüvvələrinin nəzarətinə keçdiyi barədə məlumatları təkzib edib. Qeyd olunub ki, Ukrayna hərbiçilərinin Baxmutdan kütləvi çıxarılması ilə bağlı yayılan xəbərlər də həqiqəti əks etdirmir. O da bildirilib ki, əsas döyüşlər əvvəlki kimi şəhər ətrafında gedir. Bu arada Rusiyanın müdafiə naziri Sergey Şoygu Donetsk cənub zonasındakı komanda məntəqəsində olub və burada əsgərlərin bəzilərini orden və medallarla mükafatlandırıb. Qərb müttəfiqləri isə növbəti dəfə Ukraynaya dəstəyini ifadə edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və Almanya kansleri Olaf Scholz'un Vaşinqtonda keçirilən görüşündən sonra verilən açıqlama belə olub. Ukraynanı istədiyi qədər dəstəkləməyə davam edəcəyik. Birləşmiş Ştatların eks-prezidenti Donald Trump isə müharibəyə dair açıqlaması ilə diqqət çəkib. Belə ki, o, yenidən prezident seçiləcəyi halda Rusiya-Ukrayna müharibəsini bir günə bitirə biləcəyini deyib. Fransada məktəbliləri daşıyan avtobus qəzaya uğrayıb, nəticədə 21 nəfər xəsarət alıb. İlkin məlumata görə qəzaya səbəb sürücünün idarə etməni itirməsi olub. Faktla bağlı araşdırma aparılır. Sıradakı xəbərləri şərhsiz təqdim edirik. Malayziyada daşqın səbəbindən 40 min nəfər təxliyə olunub. Xilas olunanlar üçün müvəqqəti sığınacaqlar fəaliyyət göstərir. Təbii hadisəyə görə azı 4 nəfər həyatını itirib.
Amerika sahillərində Avstraliyaya gedən gəmidən 2 tondan artıq kokain ələ keçirilib. Əməliyyat Amerika Birləşmiş Ştatları və Avstraliya hüquq mühafizə orqanları tərəfindən aparılıb. Avstraliyaya istiqamət alan gəmidə beynəlxalq axtarışda olan 12 nəfər narko dillerdə saxlanılıb. Gəmi Amerika sahilinə gətirilərək müsadirə edilib. Bakıda döyüşə yararlı tank mərmisi aşkarlanıb. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Hüquq mühafizə orqanı əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülüb. Hadisə yerinə baxış zamanı aşkar edilən sursatın döyüş tətbiqinə yararlı bir ədəd tank mərmisi olduğu müəyyən edilib. Sursat zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerinə və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Və növbəti xəbərimiz Barselonada keçirilən Mobil Dünya Kongresi 2023-ə bir sıra yeniliklər təqdim edir. Həmin yeniliklərin bəziləri sözün əsl mənasında ağla sığmazdır. Elə bu ağla sığmaz yeniliklərdən biri haqqında sıradakı sujetdən biləcəksiniz. Təsəvvür edin ki, evdə divanda oturduğunuz halda başqa bir ölkədə avtomobil idarə edirsiniz. Bəli, bu dediklərimiz reallıqdır və həyatda baş verir. Bununla bağlı yeniliklər İspaniyada keçirilən Dünya Mobil Kongresində təqdim olunub. Kadrlardan da gördüyünüz kimi Barselonadakı sürücü 5G texnologiyasından istifadə edərək Berlində avtomobil idarə edir. Biz əlverişli qiyməti qapıdan qapıya mobillik xidməti yaratmaq istəyirik. Təsəvvür edin ki, siz xüsusi proqram yükləyirsiniz və bir neçə dəqiqə ərzində avtomobiliniz özü təyin etdiyiniz məntiqəyə yaxınlaşır. Yəni, sizin nəqliyyat vasitəsini şəxsən parklamanıza ehtiyac qalmır. Çünki bunu xüsusi proqramla edə biləcəyiz. Alman şirkətinin baş icraçısının sözlərinə görə yaratdıqları xüsusi proqram yalnız elektromobillər üçün keçərlidir. Bəzən ictimai nəqliyyat daha yaxşıdır, bəzən velosiped daha yaxşıdır. Şirkət olaraq biz elektrik avtomobillərinin satışında artım gördük və proqramımızı ona uyğun düzəltdik. Qeyd edək ki, bu proqram Avropada ilk imza atmış olacaq. Hazırda şirkət Almaniya və Amerika Birləşmiş Ştatlarından başlayaraq avtomobillərlə davamlı, sərfəli, qapıdan qapıya mobillik xidmətini işə salmağı hədəfləyir. Raya Ramazanova, Şəlalə Şəfiyeva, İTV Xəbər. Hadisələrin inkişafını İTV Xəbərin saat 18 buraxılışında izləyə bilərsiniz.